Qurbanlıq heyvan üçün, yəni qurbana mani olacaq şeylər vardır. Onları mən sizə qısa olaraq deyirəm. İki və ya bir gözü kör olmayacaq. Sümüklərində ilik qalmayacaq dərəcədə zəif olmayacaq. Kəsim yerinə, yəni kəsəcək yerinə gedəcək qüdrəti olacaq. Qulağı və quyruğundan 3də 1-i kəsik olmayacaq. Yəni 3də 1-indən artığı kəsik olmayacaq. Dişləri, yəni nə deyim də, çoxu tökülməyəcək. Qoca olmayacaq. Qoyun və keçidə məməsinin qurumuş olmaması, yəni olmayacaq, qurumuş olmayacaq. Əgər dişi heyvansa, belə deyim, qurban həm dişi, həm erkək heyvandan olur. Əgər dişi heyvansa, onların qoyunda və keçidə məmələri qurumuş olmayacaq. Böyük heyvanlarda isə iki məməsi qurumuş olmayacaq və ya durub kimsə onu dərmanla qurutması da düzgün deyildir. Bu da manidir qurbana. Buynuzlarının olması, buynuzlu heyvansa, dilinin çoxunun kəsilmiş olması manidir qurban kəsilməyə. Bir də ölüm dərəcəsində xəstə olması qurban kəsməyə manidir.